Sizin qəhrəmanlığınız bugün həyata atılan orduda xidmətə gedən və hərbi xidmətə hazırlaşan gənclər üçün örnəkdir, nümunədir. Vətən yolunda canlarını qurban vermiş, şəhid olmuş Azərbaycanın milli qəhrəmanlarının həyatı, onların qəhrəmanlığı bütün xalqımız üçün örnəkdir, bir dərsdir. Hər kəs həyata bir dəfə gəlir və hər kəs də Tanrı tərəfindən ona bəxş olunan ömrü müxtəlif cür yaşayır. Rəzil qorxaq şəxsi həyatına qapanaraq yaşayan insanlar cəmiyyətdə heç nə ilə fərqlənmirlər. Yalnız mərd, xalqını və vətənini böyük məhəbbətlə sevən, qartal timsallı insanlar yüksələ bilərlər bu uca zirvəyə. Belə ömür şərəflidir, əbədidir, həyatda şücayətlər göstərən, vətən naminə çarpışan qəhrəmanların adı xatirələrdə yaşayır, onların şərəfinə abidələr uzadırlar. Əməlləri barədə şeirlər yazılır, mahnılar, dastanlar qoşulur. Ana yurdumuz Azərbaycan ta əzəldən qəhrəmanlar diyarı kimi tanınır. Babək, Cavanşir, Koroğlu, Nəbi, Tomriz, Həcər, Nigar, Timsallı, Mərd, oğul və qızlarımız zaman zaman Azərbaycan adlı məmləkətin qəhrəmanlıq salnaməsini yaratmışlar. Xalqımıza, odlar yurda Azərbaycana xas olan qəhrəmanlıq ənənəsi bu gündə yaşayır. Məgər 1990-cı ildə 20 yanvar gecəsində mərd oğul və qızlarımızın vətənin müstəqilliyi uğrunda ayağa qalxaraq təpədən dırnağa dək müasir texnika ilə silahlanmış qoşunların yol üstündə əlyalın canlı sədd qurmaları əsl qəhrəmanlıq nümunəsidir. Qarabağ uğrunda müharibədə misilsiz şücayətləri göstərən ölümləri ilə ölməzlik yazanlar, şəhidlər məhz bizim dövrün qəhrəmanlarıdırlar. Onların adı nəsildən nəsilə keçərək daim yaşayacaq. Ruhları vətənin göylərində həmişə sərbəst qalacaqdır.